problemimiz su ilə əlaqədardır. Təsərrüfatlarımızda yanğı var idi, suluya bilmirdik. Dövlət rəhbərimizə müraciətdən sonra su problemimiz həll oldu. Hal-hazırda təsərrüfatım sulanıbdır. İndi bu gün artıq bizim heç bir narazılığımız yoxdur. Hər şey öz qaydasındadır. Yəni görülən məhsullar da göz qabağındadır. Bu həmin bu pambıq belə deyək ki, su ilə həll olur. Buna nə qədər suyu çox versə, məhsulları da o qədər çox olur.